Və dəyərli izləyicilərimiz, canlı yayımdə ilk mövzumuz ürək damar sistemi xəstəlikləri haqqındadır. Xüsusən də ürəyin işəmi xəstəlikləri, infarkt, həmçinin bu haqda doğru bildiyiniz yanlışlar, angiografiya və angioplastika stent haqqındadır. Bu haqda sizə məlumatlar vermək üçün mən qonağımızı təqdim edeyim. Azərbaycan Tibb Universitetinin dosenti, Mərkəzi Klinik Xəstəxananın kardiologiya şöbəsinin müdiri, Türk Dünyası Kardiologiya Birliyinin prezidenti, həkim kardioloq Firdevs İbrahimov. Firdevs bəy, xoş gəldiniz sizə. Təşəkkür edirəm, çox sağ olun. Biz təşəkkür edirik, çox xoşdur sizi sizəmizdə görmək. Dəyərli vaxtınızı bizə ayırırsınız. Əlbəttə ki, xoşdur bizim üçün insanlarımızla qarşılıqlı bu şəkildə məlumatları vermək. Mən də bütün izləyicilərin hər birisini salamlamaqdayım. Əminəm ki, həmişə kimi çox faydalı bir proqram İnşallah. Olacaq bizim tamaşaçılarımız üçün sizinlə. Və başlayaq elə çox sadə dildə istəyərdim bizim tamaşaçılarımıza izah eləyərdiniz. Ürəyin işəmi xəstəlikləri nə deməkdir? Ürəyin işəmi xəstəliyi hər zaman dediyimiz şəkildə çox təəssüf ki, illər keçsə də sayda azaltma olsa da, amma genel olaraq ölüm faizi içərisində miqdarında yerini qorumaqdadır. İlk sıradakı yerini ürək və damar xəstəlikləri. Bu da ürək işemiyası, yəni bu damarlarda, ürək qidalandıran tac damarlarda meydana gələn daralmalar və ya ani tromplaşmalara meydana gələn tam tutulmaların nəticəsi meydana gəlir. Kəskin hallar baş verdiyində bildiyiniz kimi xəstə infarkt deməkdədir. Bu, ürək infarktı ola bilir, beyin infarktı ola bilir. Ürək infarktları olduğu zaman beyin infarktları zaten onsuz da o hər an həmin dəqiqə onun bütün qüsurları ortaya çıxmaqda, hərəkət, fiziksel danışıq həmin məlumat verməkdə. Ürək infarktlarında isə insanların sinə ortasında qola boyuna vura ən azı 20 dəqiqədən çox uzun çəkən ağrıların olmağı və bu ağrılar əgər çox dözülmə şiddətlisə, bu artıq infarkt oturmağa başlamaqda, infarkt prosesi getməkdə deməkdədir. Və ona görə bu bir anlıq müdaxilə eləmək gərəkməkdədir. Digərləri isə ancaq istirahətdə gəlib keçici ağrılar olursa, bu qeyri-stabildir. Hərəkət zamanı olursa, stabil ağrılardır. Əlbəttə ki, bundan hər birisi, əgər sizin fiziki yük sırasında istirahət vaxtı olan ağrıları bildiyi onları onsuz da olursa, artıq bu vəziyyətin, bu darlığın çox rəllədiyini, prosesin çox rəllədiyini, çox ciddiyə almanız gərəkdiyini göstərməkdədir. Ancaq sizin fiziki yük vaxtı, yol yedərkən, yoxuş çıxarkən, soyuq havada gəzərkən, sinə ortasında olan sıxışmalar, sizin hərəkətinizə maneçəyi, təngi nəfəs, boğulmalar varsa, ürək damarlarınızda problemin olduğunu göstərməkdə. Bu aralar qola da vura bilir, boyuna, çənəyə doğru yayıla bilir. Yəni, bu ürəyin işemik xəstəliyinin birbaşa göstəricisidir. Çox təəssüf ki, ölkəmizdə hələ ölüm və ağırlaşmaların 57%-ını ürək və damar xəstəlikləri təşkil eləməkdədir. Ki, bu ciddiyə alınacaq bir haldır. Və mən istəyirəm tamaşaçılarımızın nəzərinə bir daha çatdırım ki, əziz tamaşaçılarımız, bizim proqramımız canlı yayımlanır. Yəni, ürək damar sistemi xəstəlikləri ilə bağlı suallarınız varsa, Firdevs doktoram, həkim alt xəttiş Instagram səhifəmiz üçün aktivdir. Həmçinin 404-31-10 efir nömrəmizə də zəng edib suallarınızı canlı yayımda Firdevs doktora yönləndirə bilərsiniz. Və doktor, əsas məqama gəldi, həmişə bizə ən çox ünvanlanan sual, məhz şikayətlər çox zaman. Şikayətlər nədir? Bir, əsas dediyim kimi, şikayətlər bu sinə ortasında ağrılar, yol gedərkən olan ağrılar, yoxuş çıxarkən, fiziki iş sırasında olan, onun hərəkətlə maneçi törədirsə, bu stenokardik ağrılardır. Şəkər xəstələri çox ağır hiss eləməz, amma onlar təngi nəfəs olmanız, bu artıq bunun bir ürək damarında problem olduğunun bir göstəricisidir. Sinə ortası, sinədə olan bu cür təngi nəfəs sıxılmalar və ağrıların iynə batıcı ağrılar, pişaq batıcı ağrılar ürək damarından qaynaqlanmaz. Bunu xəstələrə bildirək, yəni bu cəhətdən olduğu zaman fərqli bir şey. Amma qalan göynəmə və digər ağrılar olsa, birinci ağrılarına gəlməyə gəlkən ürək damarlar. Digər xəstəliklər üçün çox xəstə sayı çox-çox azdır. Yəni, müqayisə etdiyinizdə sinədə olan ağrıların ciddiyə alına biləcək hissəsi daha azdır, çox trajedik ola bilir aortanın laylanması, amma bu xəstə sayı ürək damarlarında infarktlarla müqayisədə çox-çox az olduğu üçün birinci ağrımızda ürək damarında daralmalar meydana gəlib, xəstənin eksis patelinə qədər o şəkildə təqib edilib məsələ gərəkir. Xəstələr hər zaman ya nə oldu, mən ürək xəstəsiyim, ya budur. Yəni, biz eksi isbat, heç bir şey olmadığını isbat edənə qədər varmış kimi davranmayıq. Çünki yox, sonsuz da sizə bir şey olmaz. Varsa, ən az tədbirlərimizi
görmək. Çünki qarşımızdakı insandır. Çox da vaxtımız yoxdur bizim. Yəni, qısa müddətdə saniyələr və dəqiqələr saatlər içərisində müdaxilə eləmək məcburiyyətində. Ürək digər orqanlara bənzəməməkdə. Hə, bir də əsas nələrdir bunu? Yaradan səbəblər nələrdir bizim cəmiyyətdə? Qış mevsimi olduğu üçün yüksək qan təzyiqi ən böyük səbəblərindən biridir. İnsanlarımız qış mevsimində daha çox turşu, şoraba dediyimiz yeməklər, duzlu çox istifadə eləməkdir. Yeməklərimiz inanılmaz duzludur. Yəni, işte, ağartılar istifadə edir, onlarda da duzlu miqdarı çoxdur və yeməyə əlavələr duz atmaqda. Bu, qış gəldiyində bizim təzyiq xəstələrində ciddi bir artış olmaqda, təzyiq kontroldan çıxmaqda, nəzarətdən çıxmaqda. Çünki insanlarımız aşırı duzlu yer. Bir anlıq olaraq artıq bunun duzdan uzaq durmağımız, bu şorabaları artıq məncə ciddi bir şəkildə süfrələrdən ən minimala endirməyimiz gərəkir, ən azı endirməyimiz gərəkir. Yeməklərdə duz miqdarı ən aza istifadə olunmalıdır. Yoxsa çünki bir çox insanlarda gərəksiz yerə təzyiq yaranmaqda, bu bədəndə sıxıntı və problem yaratmaqdadır bu yüksək qan təzyiqləri. Ona görə bu dönəm həqiqətən 2-3-lü dərman qəbul etsə təzyiq qalxır və bu ürək yüksək təzyiqə bağlı olaraq ürək damarlarında bir zədələnmə meydana gətirir. İkinci problemimiz şəkər, qanda şəkərin yüksəkliyi, dieta, yenə gəlirik dietaya, yeməyimizə, hərəkətsizliyə. Üçüncü, kişi cinsiyyətinin sahibi olmağımız, bu bir risk faktörüdür. Siqaret istifadəsi çox təəssüf ki, ölkəmizdə siqaret istifadəsi hələ çox yüksəkdir. 1,5 milyondan çox insan siqaret istifadə eləməkdədir. Bu çox böyük bir rəqəmdir. Bir də indi energetik içkilər də İşte energetik içkilərə hə, onları da həqiqətə ayrıca vurğulayacağım. Siqaret istifadəsini azaltmaq üçün çox ciddi tədbirlər görülməlidir. Bunlar üçün nələr lazımdır? Maarifləndirmələr orta məktəblərdə və siqaretin açıq yerlərdəki satışları yığışdırılmalıdır ki, diqqət çəkməsin. Və bugün oxuduğum mətbuatda, yəni Dünya Səhiyyə Təşkilatının Azərbaycana verdiyi siqaret qiymətlərinin çox aşağı olması səbəbiylə bu da siqaret istifadəsinin artış olmağı. Bu da mənim üçün maraqlı, həqiqətən müxtəlif cür bəhanələrlə maniyələr yaratmaq məcburiyyətindəyik. Hər yerə çəkilməsin, işte bu yaşda çəkilməsin, orta müddət çəkilməsin, yəni universitetlərdə müxtəlif cür bəhanələr yaradaraq. Çünki maariflendirmək çox təəssüf ki, ciddi bir fayda vermir. Ancaq dünyada o ölkələr fayda əldə eləyiblər ki, qadağaları artıraraq, qiymətləri artıran ölkələrdə siqaret istifadəsində ciddi bir azalma meydana gəldi. Enerji içkilərində çox aritmiya çox yaratmaqda, işemiya yönündən deyil, daha çox aritmiya və ani ölümlərə yol aça bilir. Yəni, artıq Amerikada bundan əlaqədar artıq xəstə gəlməyə başladı. Bizim özümüzün isə ölümcül aritmiya yaranan iki xəstəyə elektroşok verərək döndürdüyümüz xəstə, enerji içkisinə bağlı olan xəstələrimiz mövcuddur. Yəqin cavan şəxslərdir daha çox. Təbii, əlbəttə, tamamən cavanlardır, gənc xəstələrimizdir. Çox şükür ki, onunla əlaqədar, onların da enerji içkilərini iki müdaxilə, aksizləşdirmə bir şeylərin aparılmağı çox böyük bir avantajdır. İstifadəsini ciddi dərəcədə azaldacaq. Çünki şəxsən mən özüm dəfələrlə öz uşaqların istifadəsini gördüyümdə valideynləri xəbərdar eləsəm də bir şey olmaz deyə valideynlərin belə bu qədər ciddi vurdum duymaz olmağının dəfələrin olmağını, yəni artıq bunun onları maarifləndirməklə bir şeyin dəyişməyəcəyini anladım, ancaq qadağaların çox da fayda verəcəyini. Çox təəssüf ki, bəzi insanoğlu qadağaları çox sevir. İnsanoğlunun xüsusiyyəti budur. Belə bir şeydir. Yəni, yəqin ki, siz qeyd elədiyiniz kimi orta məktəbin artıq birbaşa şuur altına bəlkə də təsir eləməklə başlamaq lazımdır. Başarılı olmaq istəyiriksə, uğur qazanmaq istəyiriksə, birinci siniflərdən başlamağımız gərəkir və orta məktəblərdən. Yəni, mənim düşüncəm şəxsi bu orta məktəb tələbələrinin zaman-zaman xəstəxanaları ziyarət eləmələri, oradakı xəstələri görmələri, onlarda çox böyük fikir dəyişikliyi meydana gətirəcək və yağlı yiyəcəklərin istifadəsi, bundan hər bir ürək damarlarında tutulmalar meydan gətirir. Yəni, bugünkü tibbi olaraq bu xəstəliyin ən gözəl müalicəsi bu xəstəliyə yaxalanmamaqdır. Əlbəttə ki, inanılmaz gözəl işlər görür, o ayrı bir şey. Amma tam müalicə olmaq istəyirsinizsə, birinci yaxalanmayın. Yəni, dünya bu halda.
ilk əvvəl qarşısını almaq. Mən istəyirəm tamaşaçılarımızın nəzərinə bir dərəcə atdırmaq istəyirəm tamaşaçılarımız. Mövzumuz ürə-damar xəstəliyi ilə bağlıdır. Suallarınız varsa həkim alt xəttiş Instagram səhifəmiz və 404-3110 efir nömrəmiz aktivdir. Qonağımız Azərbaycan Tibb Universitetinin dosenti, Mərkəzi Klinik Xəstəxananın kardiologiya şöbəsinin müdiri, Türk Dünyası Kardiologiya Birliyinin prezidenti, həkim kardioloq Firdovs İbrahimovdur. Bizim suallarımız da gəlməyə başlayıb. Mən birazdan sualları da səsləndirəcəm, amma istəyirəm müayinəsindən danışaq istəyirsiniz. Əsas müayinə suallarıdır. Xəstənin şikayəti ən gözəl müayinə metodudur. Xəstə dediyim şikayətləri anlatırsa, göynəmə, yanma, bu dediyim şikayətləri bəzən çənə vura bilir, qola vura bilir ki, həqiqətən bu çox-çox vacib ağrılardır. Bir də mədə bölgəsində olan ağrılarınız, əgər dediyim risk faktorları, siqaret, şəkər, bunlar sizə çoxdursa, birinci düşünəcəyiniz ürək olmadığını isbatlayın, sonra mədə və öd kisəsi digər orqanlara keçə bilərsiniz. Ən çox qarşımıza çıxan xəstələrdən xəstənin endoskop olduğu, mədə müayinəyə keçdiyini və sakitcə bu arada infarktını keçirdiyini bilsəsinizsə, o işte müayinələr keçirirkən həyatından olduğunu görməkdir. Ona görə də bu bölgədə göbəkdən yuxarı olan bütün ağrılarınızda ürəkdə bir şey olmadığını isbatlamanız, ən azı bu sahədə işləyən yoldaşlardan da xahişim, bir sadəcə elektrokardioqrama çəkmə maliyyəti heç bir şeydir. Bir elektrokardioqrama çəkdirməyiniz bizə inanılmaz bir məlumat verəcək, çox yaxşı bir məlumat verəcək və ya bir kardioloqla danışmanız çox yaxşı olur. Əgər xəstənin şikayətləri varsa, artıq burada çox da müzakirə edəcək bir mövzu qalmayıb. Köməkçi müayinə metodlarından istifadə edirik. Nələrdir? Elektrokardioqrama, ekokardiografik müayinədən keçirməkdir. Amma xəstənin şikayəti tipik deyilsə, tam aid edə bilmədik, əmin deyilik. Bunlarda stres testi istifadə, yorma testi aparmaqda xəstəni geriyən işte band üzərində yer edərək xəstəni ürəyi yükə salaraq onun elektrokardioqram serial şəkildə elektrokardioqramalarını çıxarırıq və bu elektrokardioqramalarda bir dəyişiklik olub olmadığını görürük və ona görə qərar veririk. Bunların bütün bu müayinə metodlarının hamısını istifadə etdiyimizdə doğruluq dərəcəsi 80%-dir. 20% hissəsini biz gözümüzdən qaçırdırıq. Ancaq dobutaminli eho dediyimiz başqa bir metodda 90%-lara və yaxud da sindiqrafik müayinə metodları dediyimiz, pozitiv PET dediyimiz metodlarla biz bunları 95-93%-ə qədər çatdıra bilirik. Çox təəssüf ki, bugün angiografiya qədər diagnostik, 100% diagnostik bir müayinə metodumuz yoxdur. Bu nədir, müsbət mi, mənfi? Əlbəttə ki, mənfisi bizim odur ki, hər kəs angiografiya eləmək ilə insan özümüz də istəmirik hər kəsi, çünki bunu ciddi aid eləməyimiz gərəkir. Ümumiyyətlə, əks göstərişlər yeri gəlmişkən var mı? Angiografiya qəti əks göstəriş yoxdur. Ancaq kimlər angiografiya eləmirik? Bir kərə onsuz da heç bir risk faktoru yox, heç düşünmədiyimiz insanlar üçün bu ayrı. Bu normal bir hadisə. Amma əks göstərişlər, adam bir xərçəng xəstəsidirsə, bundan ciddi bir ömür gözləmiriksə, məsələn, 3 ay, 6 aydan çox bir ömür gözləmiriksə və ya 1 il və ürəkdəki problem hələ dərmanla gedəcəksə, onlara angiografiya almırıq. Və yaxud da çox yaşlı beyin hadisələri oturub da artıq bundan beynində funksional bir şey gözləmiriksə, bu da bizə bunlarda da bir şey eləmirik. Və ya septiki bir vəziyyət varsa, infeksiya cəhətindən o və yaxud da görəcəli maneçiklər, böyrəyin vəziyyəti əgər hələ böyrək funksiyası zəifləmişsə, məcbursaq edirik. Məcbur deyilsə, gözlədirik. Ona görə addım atırıq. Yəni, angiografiya qəti əks göstərişi yoxdur. Müvəqqət görəcəli, təxmini, yəni ola bilir, eləməsək ola bilir kimi göstərişlər var, əks göstərişlər vardır. Koronar angiografiya. Doktor, icazənizə mən istəyirəm Instagram suallarımızdan səsləndirim. Sonra yenə özümüzə davam eləyək. Deməli, anam şəkər xəstəsidir. Həkim hər gün gəzməyə tapşırıb. Sadəcə gəzəndə ürəkdə sinə hissəsində siz qeyd elədiyiniz kimi göynəmələr olur, təng nəfəslik olur, nəfəs çatmır. Həmçinin ayaqlarında və qarın nahiyəsində şiş var. Yəni bu kardioloqda müraciət olunmalıdırmı qeyd eləyir? Bu xəstə şəkər xəstəsi olduğu üçün stenokardiyası var qəti bir şəkildə. Çox gözəl anlatıb. Anlatdıqlarımın eynisini anlatır. Ayaqlarında şiş olmanın iki səbəbdən
ola bilir. Birinci qəti olaraq şəkər xəstələrində diabetik nefropat dediyimiz böyrəkdə zədələnməyə bağlı protein itkisi ola bilir bunlarda ən çox. Çünki bizim insanlar şəkərini kontrol eləməz. Siz 120-130 şəkər xəstəsi olub, 120-130 şəkər olan kimsəni də görməzsiniz. 160-170 yaxşı rəqəm və 200-300-lərdə gəzərlər. Hamısına baxdığınız zaman artıq şəkər xəstələrimiz 2-3 ildən sonra hamısının gözü çəkik gözlülə, gözlərində bir çəkik gözlülük yaranmağa başlamaqdadır. Bu da ona görə yaranır ki, böyrəkdən protein itirdiyi üçün gözlərdə bir çəkik gözlülük. Yəni, şəkər olub siz bir... Yəni, bu şəkdə söyləyim, bir çəkik asiyalı bir gözü gördüyünüz zaman bilin ki, bizim insanlardan artıq bunun şək böyrək və ürək damarlarında tutulma başlayıbdır. Yetərincə var, yetərincə tutulubdur. Və şəkəri çox yüksək gedir bu insanın. Artıq bunun üçün üzünə baxdığın zaman artıq təxmininizi eləyirsiniz bu insanlarda. Bu insanda iki problem, ürək çatmamazlığı və böyrək çatmamazlığı təkli sadəcə böyrək çatmamazlığı ola və ya ikisi bir yerdə ola bilər, ayağında şişliyi olduğu üçün. Amma ürək damarlarında qəti tutulma vardır, stenokardiya və sıxışmalar mövcuddur. Yəni, anamneza əsasən bu qədər dəqiq diaqnoz. Çox dəqiq, dəqiq, çox dəqiq. Aha, aydındır. Digər bir sualımızda mən səsləndirəm. Deməli, ürək döyüntüsü məndə çox olur. 30-40 saniyə bu davam edir. 41 yaşım var və bundan sonra artıq sanki bütün sümüklər ağrıyır və döyüntü dayanan kimi təzyiq qalxır 190-a qədər. Belə izah edib şikayətlərini. Onun bu stenokardik ürək işəmi xəstəliyi ilə əlaqəli deyildir, amma ona bir əlaqəsi yoxdur. Ancaq döyüntü olduğu üçün aritmiyası mövcuddur. Qısa müddətdə olduğu üçün bərabərində döyüntü sırasında eyni anda həm döyüntü, həm təzyiq qalxır. Yanaqlarda bir qızarması varsa, feoxramastoma dediyimiz adrenalin çox ifraz eləyən xoş xasiyyət hormon şeylər vardır şişlikdə, o ola bilir. Amma və yaxud da bu döyüntü sırasında çox həyəcan, stresə bağlı olaraq da təzyiq qalxa bilir. Onun ciddi bir elektrokardiogramasını çəkdirib ciddi bir müayinə olunması gərəkir. Aydında digər bir sualımız, 25 yaşım var. Sinəmin ortasında küt bir ağrı, sanki boğazıma doğru qalxır. Özgürək 5-10 saniyə özgürək davam edir. Həmin vaxt nəfəs almaqda boğulacaq kimi hisslər olur. Həm qeyd edir ki, hamiləyəm, yəni hamiləlik zamanı müayinə olunmalıdırmı, kardiologa müraciət olunmalıdırmı? Hamiləlik zamanı bir müayinə olunması gərəkir. Bunların boğulmasının, təngi nəfəsliyin hamiləliyində ola bilir. Amma bizim ən çox hamiləlik dönəmlərində hemoqlobin səviyyəsində diqqət eləməsi gərəkir. Çox maraqlı olan mənim tibbi gözləntilərim, dəmir, hemoqlobin çox aşağıdır, bizim ola bilir. Olduğu zaman bunun tablet formaları çox təəssüf ki, yaxşı yüklənmir və hemoqlobin səviyyəsini tez yüksəldə bilmir. Bunların əzələ və ya vena daxili formalarının çox qısa müddətdə bunu yerə bərpa eləyə bilirik. Bunu bu şəkildə söylüyüm mən çox. Bir anlıq hemoqlobin qan səviyyəsi yerinə bərpa olmalı və burada bir də diqqətimi çəkən bunu bütün cəmiyyət üçün deyəcəyim ən böyük problem D vitamin əksikliyidir. Bu belə bir faciə bir halda ölkənin 99%-ında normadan belə çox aşağıdır. Yayda yetərincə günəş alsa da yenə defisitlik davam edir. Təbii ki, biz bunu preparatlarla dəstəkləyirik, amma buna çox ciddi bir büdcə maliyyət olur ölkə üçün insanın. Yəni, bunu tək bizim deyil də Səhiyyə Naziri ilə bərabər Kənd Təsərrüfatı Naziri Qida Təhlükəsizliyi Agentliyinin bunu hansı əlavələr eləməyimiz gərəkir artıq? Yod kimi, yodu necə duza əlavə elərik? Bu ciddi bir problemdir. Çünki qeyri-stabil təzyiqi gedən, təzyiq oynamalı olan xəstələrə verdiyimiz zaman təzyiq stabilləşməkdə, xroniki yorğunluqları, düşüncələrinizin, saç tökülmələrinin qarşısını azaltmaqda. Amma ölkədə belə bir şeydir, elə bir epidemiya kimi və mən daxil hər kəs bu haldadır və yetərli günəş alsa da bir miqdar qalxır. Amma inşallah bunu həyata keçirərlər, necə gözəl qeyd elədiniz ki, yox kimi də... Yox, bunu məcburdur, çünki bu preparatları, tamam, ilkin başda bir nəfərə yazılan çox yüksək olmasa da, amma söhbət 1 milyon, 2 milyon, 3 milyonluq insandan söhbət gedir. Hətta bəlkə də daha çox. Belə deyim, 99%-sə bu ölkənin əhalisi 10 milyona yaxındırsa, düşünün 8 milyon, 9 milyon insan bu gündədirsə. Uşaqlı böyülü, hər kəsdir. Yəni, bütün təhlilləri elətdiyimizdə, minlərin çox xəstənin D vitamin səviyyəsinə baxdığımızda, hamı da çox aşırıdır. Həqiqətən, illərdir əziyyət çəkdiyimiz bir xəstələr vardır. Mənim sinə ağrılarım vardır, sümüyüm ağrıyır, baxırdıq. Bunda yazıqdan qəlblərin bir deyirdik, psixolojikdir. Amma ölkəmizdə bunun belə olduğunu bilmirdik. Yəni, Türkiyədə də vəziyyət bundan yaxşı deyil. Amma şimali Avropa ölkələrində daha yaxşıymış vəziyyət. Onların rəqəmləri D vitamin səviyyədə. Və bunu bərpa elədiyimiz zaman əksikliklərini xəstələrin bir çox şikayətləri keçir. Yəni, həkim-həkim gəzməklər də qalxışdı. Əzəl ağrıları, sümüy ağrıları. Çox ciddi bir bu haldır. Özəlliklə, ürək xəstəlikləri üçün də çox faydalı olur. Yəni, bunu, hani məlumatlar
danışdıqca, diqqətimiz sizə çatdıqca onları ələ vermək istəyirəm. Və həqiqətən dövlət agentliklərinin bu mövzuyu ciddi bir əl qoymaq gəlir ki, yod kimi, yod əksikliyini necə duz əlavə elədik bu problemlərimiz hər olan ölkədə. Məncə bu məsələyə də bir əl qoymaq gəlir ki. Bütün xəstəliklər qeyd elədiniz kimi kardioloji, o cümlədən nevroloji, depressiyalar da artmaqdadır. Yəni, ən azından onun qarşısını alın. Depressiyalar, dediyim kimi, xroniki yorğunluqlar, yuxular, yəni çox qəribə. Tamam, mən çox maraqlı olsam da, mən üçün qəlib olan, yəni necə diqqətimizdən illərcə qaçıb bu ölkədə? Düzdür. Yəni biz gözləmədik D vitaminini, çox yaxşı bildiyimiz bir vitamin olsa da, gözümüzdən ciddi bir şəkdə qaçıb belə olduğunu bilmədik. Müayinəsi də biraz bahalı olduğundan hər kəs də müraciət edə bilir. Bu şəkdə söyləyim, artıq müayinəsini elətdirməyin mənası qalmayıbdır. Bizdə belə, biz tibbi olaraq belə bir şey var. Təbii ki, bu şeyləməz, dünyanın verdiyi bizim nəticədə təməl bir tibbi bir şey var. Əgər sizin bir müalicəsi 100 xəstə, 1000 xəstənin əgər 100 xəstəndə 99%-unda insanlarda aşağıdırsa, bundan əvvəl müalicəsini vermək məcburiyyətindəyik. Artıq o şəkildə eləyirik. Çünki müalicəsi analizindən bir 4 dəfə daha ucuzdur. Ən azı bu ərf etdikdən sonra kontrolunu eləyirik ki, yetərli olub olmayıb. Başdan da yoxlamamıza ehtiyac qalmır. Ehtiyac qalmır. Doktor, sizin pasiyentlərinizdən təşəkkür mesajları gəlir sizə. Sağ olsun, onu çatdırmaq istədim. Və telefon xəttində bir tamaşaçımız var. Buyurun. Onu qəbul eləyək. Ruhəngiz xanım, buyurun. Salam. Salam. Həkimi də salamlayıram. Təşəkkür edirəm, çox sağ olun. Canan xanım, mən həkimə sualım vardı. Mən də oğlum ki, boğuluram, bir təzyiqim çox olur da, adına da bütün gün olur ki, daha belə bir şey olur ki, uca görürəm, boğuluram da, həll edirəm. Bir də təzyiqim yüksək olur. Ürəyinə əlaqədər bir şey. Təzyiqiniz neçə olur? 160-ın 100-ə, 150-nin 108-ə, belə çox vaxt olur. Yaşınız neçə idi? 140-a. Bacım? Yaşınız neçə idi, xanım? Yaşım 42. 40 yaş. Böyrəkdə bir probleminiz var mı? Xeyr, yoxdur. Yemək duzlu yersiniz hər zamanki kimi? Elə də yox, deməli. Şoraba istifadə edirsiniz? Şoraba, yəni, əlavə yeməkdə duyur. Turşu da elə olur ki, hərdən birdən, hə, pastiyanla deyim ki, yeyirəm, kimi, başqa kimi, başqaları kimi, yox, elə deyirəm. Amma, təbii ki, ağızda daldığın üçün çox təşəkkür edirəm, mən də məlumat verəcəm. Təzyiqin 99% irsidir, ailədən gəlməkdə, amma bizim cəmiyyətdə belə bir şey deyəcəm, səbəbin ən böyük səbəbi duzlu yeməkdir. Xanım, İndi bir şey eləməsə, amma bizim yeməklər çox duzdur. Bir kərə xanım duzu kəsəcək. İkinci 160 təzyiq budur. Siz küləyə bir yer getmək istəyirsiniz, amma biri qabaqdan sizi itəliyirsə, təzyiq də ürək qanı qovmağa çalışır. Ürəyin qabağında yüksək bir təzyiq var. Ürək təzyiq yaratmır. Qəti şəkildə bunu bilinməz gəlir ki, təzyiq ürəyə zədə verir. Təzyiq ürəyin çalışmasına maneçilik törədir. Bunun bilinməsi bədənin çalışmasına yüksək təzyiq. Bu xanımın 160 olduğu üçün ürək yetərincə qanı qova bilmədiyi üçün maye ağciyərinə doğru toplanmağa başlayır və artıq ağciyəndə su toplamağa başlayır və boğulmağa başlayır. 160 təzyiqdən bir müddət sonra çox ciddi sıxıntılar çəkə bilər. Çünki insanın bədənindəki damarların dözümlük dərəcəsi maksimal 140-a qədərdir. Bir müddət sonra onunla deformə olub, zədələnib, ortadan çıxmalıdır sırada. Yəni, bir anlıq əgər dieta ilə sakitləşməsə xanımın, təzyiq üçün dərman preparatı qəbul etmək məcburiyyətindədir hər gün ömürlük. Etməzsəniz, infarkt gözləyicisi, beyin qanaması, insult, ürəkdən çıxan böyük damarlarda yırtılma. Yəni, çox bu yırtılmalar həqiqətən o qədər dəhşətli olur ki, çox təəssüf ki, biz də həkimlər nə qədər operativ olsaq belə çatdıra bilmirik. Yəni, böyük bir damar, aorta dediyimiz bir anlıq damar cırılmaqda və qan boşalmaqda bu xəstələrin %70-ini biz əməliyyat stonuna belə çatdıra bilmirik. Yəni, xəstənin diaqnoz qoyulub, biz alana qədər o anda qan tamamən bədənə boşalmaqda və heç bir şey eləyə bilmirsiniz. Yəni, ona görə lütfən ən gözəl müalicəsi təzyiqiniz 140-dan yuxarı olmayacaq. Bunu artıq qəbullənin. Yəni, bizim insanlar mən otla, bununla, bəli, birinci yeməyinizi diqqət edəcəksiniz, duzsuz yemək, bizim milli yeməklər dediyimiz duzu çox qoyuruq, həddən artıq çox qoyuruq, bu alışqanlığımızı tərk eləməsək, biz bu duza görə daha çox insanımız öləcək. Yəni, belə deyim, Azərbaycanda duza bağlı ölümlərin səviyyə sayı ölkədə olan avtoqəzalardan bir 3 dəfə, 4 dəfə daha çoxdur. Çox yəni, ən azı 5.000-dən 10.000 arası insanın ölümünün səbəbi çox duzlu yemək. Bir 10.000-ə yaxın adamın ölümünün səbəbinin birbaşa səbəbkarı yüksək duza bağlıdır birbaşa onunla əlaqəli. Yəni, avtoqəza 1.000 nəfər illik bizim avtoqəzada itkimiz yoxdur. Yəni, məncə duz içində bir yol polisimi qoysaq artıq. Mən, doktor, hal-hazırda bir video görüntümü istəyirəm yayımdan sonra. Xoşdur, buyurun. Maraqlı mövzumuzda davam edəyək. Əziz tamaşaçılarımız, buyurun, görüntümüzü izləyin.
2001-ci ildən etibarən qayğı ilə xidmətinizdə olan mərkəzi klinika ən müasir tibbi cihazlarla təchiz edilmiş əməliyyatxanaları, laboratoriyası, diaqnostik avadanlıqları, müasir və komfortlu xəstə otaqları ilə sağlamlıqda inamın ünvanıdır. Mərkəzi klinika sizin sağlamlığınızın qayğısına qalmaqda böyük məmnunluq duyur. Sağlamlığınız sizin üçün dəyərlidirsə, onu bizə əmanət edin. Telefon 012-105. Əziz tamaşaçılarımız, bir daha xatırladım ki, qonağımız Azərbaycan Tibb Universitetinin Docenti, Mərkəzi Klinik Xəstəxananın Kardiologiya Şöbəsinin müdiri, Türk Dünyası Kardiologiya Birliyinin prezidenti, həkim-kardioloq Firdaus İbrahimovdur. Firdaus bəy, vaxt necə keçdi bilmədim, vaxtımız çox az qalıb. Əslində istəyərdim, suallarımız da çox gəldi, mən səsləndirə də vaxtım olmur, amma istəyərdim, sonda heç olmasa vaxtımız az da olsa stent haqqında da tamaşaçılarımızı bilgiləndirərdim. Bu şəkildə söyləyim insanlarımızın, artıq Azərbaycanda bu kardiologiya sahəsi dövlətimizin ciddi bir dəstəyi ilə həqiqətən çox fəxr edəcəyimiz bir yerdəyik. Dünyanın %85-dən çox yaxşı yerdəyik. Bunu fəxrdən, yəni şey olsun deyə deyil, bunu dünyada gedib araşdıra bilərsiniz rahatlıqdan. Angiografiya rahatlıqla biləkdən aparmaqdayıq bütün xəstələrin çox az bir səs xaricində və çox komfortlu, lüks və rahat bir müayinə metodu. Stentləmə, hansı xəstə stent uyğundursa o damarı stentləməkdəyik, hansı cərrahi son uyğun. Stentlər onsuz da son texnologiya istifadə olunmaqdadır dünyada ki, insanlara bir daha bəsit deyəcəm, insanlar necə kimi baxsan cep telefonuna 2-3 marka xaricində deyilsə, stentlər də artıq o şəkildə olmaqdadır. Başqa bir marka tapa bilməyiniz mümkün deyildir. Və onu sadəcə qoya bilmək bir məktəb olmalıdır. Həqiqətən hamıya eyni stent verilməkdir. Amma Azərbaycanda həqiqətən bu yaxşı oturur. Mərkəz klinik xəstəxanası olaraq, mənim öz ekibimiz olaraq həqiqətən çox gözəl bir sistem oturtmaqdayıq və çox və ona görə stenti yerləşdikdən sonra təkrar bu stentin daralma ehtimalı çox-çox nadirdir. Çünki bunu siz uyğun şəkildə yerləşdirməzsəniz, keyfiyyətli eləməzsəniz, stent damar divarına yetərli təmas edib orada edərsəniz, bəzən bunun üçün də biz məsrəfdən məsələ ən xüsusi şahidlər var. Təbii ki, bu biraz maliyyət gərəkdir. Biz bunu xəstəyə yansıtmadan onu istifadə eləməkdə və çox gözəl nəticələr almaqdadır. Ona görə stentlərin texnologiyasının rahatlıqla istifadə olunur və hər gün istifadə eləməkdir. Doktor, çox təşəkkür edirəm. Mən təşəkkür edirəm. Gəldiniz üçün, bu cür bilgiləriniz üçün. Sağ olun. Yenə gözləyici sizi. Bir sonraki görüşdə. Çox sağ olun, inşallah. Və əziz tamaşaçılarımız, mən bir daha xatırladım ki, qonağımız Azərbaycan Tibb Universitetinin Docenti, Mərkəzi Klinik Xəstəxananın Kardiologiya Şöbəsinin müdiri, həkim-kardioloq Firdaus İbrahimov idi. Həkim işini canlı olaraq izləyə bilməmisinizsə, sizə maraqlı olan hansısa məlumatları qaçırmısınızsa, heç narahat olmayın. Xəzər Media YouTube kanalına abunə olun, həkim işini rahat-rahat izləyin.